Qiymətləndirmə fəaliyyəti haqqında yeni qanun layihəsi vətəndaşlara eyni əmlakı girov qoymaqla banklardan daha böyük məbləğdə kredit götürmək imkanı verəcək. Pravda.az trendəsinə də xəbər verir ki, bunu Milli Məclis deputatı Vüqar Bayramov deyib. Deputat bildirib ki, yeni qanun layihəsi əmlakın daha dəqiq ölçülə bilən və bəlli meyarlar əsasında qiymətləndirilməsinə imkan yaradacaq. Bu baxımdan gözləntilər həm də ondan ibarətdir ki, yeni qanun layihəsi bankların girov kimi cəlb etdiyi əmlakında doğru qiymətləndirilməsinə gətirib çıxaracaq. Nəzərə almaq lazımdır ki, əvvəlki dövrdə bir sıra banklar tərəfindən əmlakın daha ucuz qiymətləndirilməsi həyata keçirilirdi və nəticədə verilən kreditin həcmi qiymətləndirilmiş əmlakın dəyərinə uyğun olaraq müəyyənləşdirilirdi. Bu baxımdan yeni qiymətləndirmə qaydaları həm də vətəndaşlarımıza eyni əmlağı girov qoymaqla daha çox kredit almaq imkanı verəcək. Bu baxımdan gözlənir ki, vətəndaşların götürdüyü kreditlərin həcmində artım olsun deyə deputat əlavə edib. Qeyd etdik ki, Qan mülayiməsi oktyobrun 6-sında Milli Məclisin plenar iclasında birinci oxunuş rəqabəli edilib. Bu qanun Azərbaycan Respublikasında əmlakın qiymətləndirilməsi fəaliyyətinin ümumi prinsiplərini müəyyən edir. Habelə bununla bağlı yaranan təşkilatı, iqtisadi və hüquqi münasibətləri tənzimləyir.